ali məktəbi tarix müəllimliyi üzrə bitirmiş və yaxud da ki, belə deyim ki, şəxslər, ya deyək tarix üzrə bitirmiş şəxslər işləyə bilər. Tarix müəllimliyini əgər orta məktəb səviyyəsində tədris eləmək istəyiriksə, mütləq biz tarix müəllimliyi ixtisasını bitirməliyik. Ali məktəb səviyyəsində tədris eləmək istəyiriksə, həm tarix müəllimliyi, həm tarix ixtisasını bitirənlər də ali məktəbdə tarixi tədris eləyə bilər. İxtisas fənlərinə xüsusi diqqət ayırmaq lazımdır. Onun o arxa genişliyini öyrənmək lazımdır. Əsən sən mövzunun arxa genişliyini öyrəndinsə, məktəbdə də sən digər müəllimlərdən bir üst öndə olacaqsan. Çünki uşaqlar bəzi əlavə suallar verirlər, onun cavabı məktəb kitabında olmur. Artıq sən onu arxa biliyinə, yəni ali məktəb biliyində varsa, sən o uşaqların o informasiyalarını cavablandıra bilirsin. Bir tarix müəllimi, belə deyim ki, ən azı psixoloq olmalıdır. Yəni, bir nömrəli budur, yəni, ən önəmli budur. Çünki sinifdə müxtəlif şagirdlər var da, belə deyək ki, hər kəs bir ailədən gəlir, hər kəsində bir düşüncə tərzi var. Düşünsək ki, uşaqlar o qədər yüksək səviyyədə bizim yanımıza gəlmirlər, onlar bəzən səhv hərəkətlər eləyə bilirlər. Yəni, şil təcəlli eləyə bilirlər, səhv, bəzən düzgün olmayan sözlər eləyə bilirlər. Müəllim əgər psixoloq olmasa, buna aqresiv reaksiya verəcək və bu da, belə deyim ki, şagirdi müəllimdən soyadacaq. İkinci bir məsələ, yəni səbirli olmaq lazımdır, səbiri özünə aşılamaq lazımdır. Nitq qabiliyyəti, yəni müəllim özündə bir nitqində bir qüsur varsa, öz nitq mədəniyyətini formalaşdırmaq. Yəni, psixologiyadır, nitq mədəniyyətidir. İndi o dediyimiz səbirdir, anlayışdır. Bunlar indi psixoloji şeyin içində gedir. Öz pedaqoji qabiliyyətlərini artırmalıdır. Bugün tarix müəllimi orta məktəbdə müəllim işləyə bilir, amma tarixçi ixtisası orta məktəbdə müəllim işləyə bilmir. Bu, 2009-cu ildə instituta girənlərdən başlayaraq şamil edilib. Bax, tarix müəllimi heç, o həm orta məktəbdə işləyə bilir, həm ali məktəbdə işləyə bilir və ali məktəbdən də öz istiqamətini tətbiqatçı kimi formalaşdıra bilir. Amma tarixçi orta məktəbdə müəllim işləyə bilmir. O, daha çox, belə deyək ki, özəl məsələdə işləyə bilər. Tarixçisənsə, sən kurslarda gedib, belə deyək, müəllim işləyə bilərsən. Repetitorluqla məşğul ola bilər. Sırf dövlət müəssisəsində işləyə bilər, yəni məktəbdə işləyə bilməz. Amma tarixçi eyni zamanda gedib ali məktəbdə dərs deyə bilər. Tələbəsizsə, elə tələbə olduğunuz vaxtdan, yəni gecikməyin. Gedin hansısa bir özəl müəssisəyə müraciət eləyin və kiminsə müəllimi, hansısa bir müəllim dərslərində oturun. Sonra o müəllim də sizə kömək göstərir, siz də özünüzə dərs keçirəcəksiniz. Yəni siz artıq bunu ali məktəbə özə təşkil edir. Yəni özəl müəssisədə də olsa daha yaxşı olar. Yəni siz artıq ali məktəb oxuyur, artıq praktik istiqamətə yiyələnirsiniz. Artıq ali məktəbi bitirəndə siz həm praktikanı bilirsiniz, həm nəzəriyyəni bilirsiniz və iş axtarmağa başlayırsınız. Bunun üçün Təhsil Naziri bir xeyli müddətdir ki, müəllim işə qəbul imtahanı keçirir. Müəllimin elədir ki, yəni işləməklə ancaq güclü müəllim ola bilərsən də, yəni heç kim institutu bitirib ən ideal qiymətlə bitirən də güclü müəllim olması üçün gərək işləyə. Ən az 4-5 il işləməlisən ki, öz səhvlərini görəsən, özünü yetişdirə biləsən. Tarix müəllimliyi yox, tarixçi ixtisası üçün çox-çox vacibdir ki, xaricdə təhsil. Çünki tarixçi ərəb dillərini, fars dillərini bilməlidir, Avropa dillərini bilməlidir və müəyyən tarix konsepsiyaları var, metodologiyası var ki, onu öyrənə bilər və tarixçi gərək bir çox dilləri bilsin, bir çox tarix konsepsiyasından tanış olsun və bunu da ancaq xaricdə təhsilindən daha da özünü təkmilləşdirə bilər. Yəni, belə deyək, əgər məqsəd orta məktəbdə işləməkdirsə, tarix müəllimliyi üçün xaricdə təhsil o qədər əsas istiqamət deyil. Yox, bu adam ali məktəbi özünə istiqamət götürübsə, tədqiqatçılığı özünə istiqamət götürübsə, xaricdə təhsil önəmlidir. Bu ixtisas seçmək istəyən abituriyentlərə tövsiyəm budur ki, birincisi seçəndə, ay mən hara olsun, müəllimlikdir, yəni harada gəldi belə fikrinə yazmasın. Çünki o düşüncəni yazırlar, sonra da bizim övladlarımıza o işi təsadüfi seçən adamlar görür və bu da bizim uşaqlarımıza pis təsir edir. Yəni ixtisas seçəndə müəllimliyi axırıncı görməsinlər də ki, yəni təşkil qoyub, heç olmasa bir müəllimliyə düşərik. Belə bir fikirlər var axı ki, yəni ora düşmərəm, müəllimliyə düşərəm. Sonra hamı yığılır müəllimliyə, sonra deyirlər ki, biz iş tapa bilmirik, çünki oxumayıbları özdən yetişdirməyib. Birincisi, bax, müəllimliyi yazanda həqiqətən də fikirləşsinlər ki, mən müəllim işləyəcəmmi, mən bu işi sevirəmmi, mən uşaqları öyrədə bilərəmmi, özümdə o qabiliyyəti hiss eləyirəm. İnstitut illərində ixtisasla bağlı fənləri yaxşı oxuyun. Sonra özünü praktiki cəhətdən özünüzü başa saldığım kimi, həm dövlət, həm özəl məsələdə təkmilləşdirin və sonra da imtahanlarda iştirak edib müəllim işləyə bilərlər. Amma işə sevgi,
çox önəmlidir. Psixologiyanın maraqlansınlar, insan psixologiyası, nitq mədəniyyəti. Tarix müəllimin nə qədər ictimai sahələri bilsə, humanitar sahələri bilsə, o qədər də uğurlu ola bilər.